Vasif Talıbov kimi insanlarla çox məsafəli münasibətim olub. Baxmayaraq ki, ona Naxçıvanda dərs demişəm, tarix fakültəsini bitirib. Bu sözleri millət vəkili Fəsail Ağamalı Post TV-də qonaq olduğu zaman deyib. Dərs oxumurdu, çox zəif idi, amma sakit biri idi, tərbiyəli idi. İndiki həyat yoldaşı Sevil xanım da sinif nümayəndəsi idi. Sonra evləndilər, deyə deputat əlavə edib. Fövqəladə Hallar Nazirliyinin rəqəmsal texnologiyalar və innovasiyaların inkişafı baş idarəsinə rəis təyin edilib. Nazir General Polkovnik Kəmaləddin Heydərovun müvafiq əmri ilə bu vəzifəyə Teymur Rəhimov təyinat alıb. Xatırladaq ki, bu ilin sentyabr ayında Rəqəmsal Texnologiyalar və İnnovasiyaların İnkişafı Baş İdarəsinin rəisi Polkovnik Elçi Mirzəxanov 55 yaşında qəfildən vəfat edib. Ötən ilin noyabr ayına qədər onun vəzifəsini sözü gedən Baş İdarənin rəisinin birinci müavini Nicat Əliyev icra edirdi.